Salam hörmətli tamaşaçılar. Abad verilişi efirdədir. Verilişimizin yenə bu dəfəki səyahəti Balakən rayonundadır. Bu günləri biz növbəti abadçı ailə ilə sizi tanış eləyəcəyik. Bu ailə Bağırovlar ailəsidir. Sözüncü yenə mən bilmirəm bu Bağırovlar ailəsi hansı meyvələrdən hansı məhsulu istehsal eləyir. Elə bunu öyrənmək üçün bu məqsədi məramımız indi bu məqsədi məramımızı məqsədi ziyarətimizə çevirməkdən ötürü gedək görək, Bağırovlar ailəsi hansı mürəbbəni pişirir və bunların dadı tamı necədir? Əsas o verilişin axırında mən o çay süfrəsindəki o yoxlayıram o mürəbbənin dadını və yaxud cəmin dadını. Əsas məsələ oradır. Getdik çünki, gedək görək, nə baş verir. Bax, Bağırovların bağında gəzirəm. Bir nəfər axsaqqal burada görürəm ağaclara yaman diqqət yetirir. Gedək bir axsaqqalla tanış olaraq. Siz də tanış olun həmin axsaqqallarına və öyrənək görək kimdir bu axsaqqal. Salam Beləşik müəllim. Necəsiz? Xoş gəlmisiniz. Çox şükür. Sizləri xoş gördük. Adınız nə idi sizin? Mənim adım Mədət müəllimdir. Mən özüm uzun müddət, elə 19 yaşımdan müəllim işləmişəm. Və texnikum qurtarmışam, sonra isə institut qurtarmışam. Maarif sahəsində də çalışmışam. Ailəmiz demək olar ki, müntəzəm mürəbbə pişirməklə, yəni qoz mürəbbəsidir, böyükə mürəbbəsidir, armut mürəbbəsidir, ərik mürəbbəsidir. Bu sahədə özlərini göstərməyə çalışıb. Hətta biz bazara da çartmışıq. Bir neçə kürəkərim də Rusiyadadır, ora da göndərmişik satışa. Düzdür, bu bəsit şəkildə, sadə şəkildə həyata keçirilirdi. Lakin eşitdi ki, deməli, 2016-cı il sentyabr ayından Abad bir şirkətin yaradılması, yəni Abad yaradılıb, yəni ailəyə, ailə biznesinə asan xidmət. Biz də elə fevral ayından həmin Abada müraciət elədik. Sağ olsun aidiyyəti yoldaşlar. Bizim xahişimizi, bizim məsləhətimizi qəbul etdilər və bizi də Abadın üzvü kimi qəbullədilər. Abad ailəsinin bir üzvü oldunuz. Məlim, çox gözəl danışırsınız. Bax, deyirsiniz ki, biz əvvəllər də bu işlə məşğul uyduq. Əvvəllər də biz Rusiyaya mürəbbə, cem, pavidla, belə şeylə. Yəni, sizin ailənin bu adət ənənəsi var da? Bəli, ailənin adət ənənəsi vardı. Amma bu sadə şəkildə İndi bağda olan meyvələrin xarab olması düzdür, hamısını biz istehsal edə bilməzdik, elə imkanımız da yox idi. Müəyyən qədər meyvənin xarab olması bizim hamımızın, necə elə kəndin əhalisinin, qonşularımızın da hamımızın, necə deyərlər, ürəyincə deyildi. Meyvəni satışa buraxa bilmirdik və malqara verirdik. Bu da bizi istər-istəməz ağırdı. Lakin bugün Abad şirkətinin, Abad təşkilatının yaradılması istər-istəməz tək elə bizim öz sahəmizdə olan meyvələrin istehsalıyla yox, qonşuların da, kəndin də müəyyən adamlarının təşkil etdiyi meyvələri biz artıq istehsal etmək üzrəyik. Xüsusən də elə bu yaxınlarda, bu günlərdə, avqustun üçündə möhtərəm prezidentimiz İlham Əliyev cənablarla görüşməyimiz bizi daha da, necə deyərlər, həvəsləndirdi, daha da maraqlandırdı, daha da bu işə olan münasibətimizi sıxı surətdə əlaqələndirdi. Oradan da prezidentimiz bizi salamladı, bizə uğurlu yollar arzuladı və gələcəyin daha da bu sahəyə diqqət yetiriləcəyini və abadçıların sayının çoxalması və millətimizin, xalqımızın, necə deyərlər, elə respublikamızın istehsal etdiyi məhsulların xaricə çıxarılması üçün bir işıq yolu, yaşıl işıq yanacağını göstərdi. Bu da bizi istər-istəməz daha da həvəsləndirdi, daha da maraqlandırdı. Əlbəttə ki, prezidentimizin tövsiyələri bizim üçün qanundur. Bu da Abadın bu sahədə əldə etdiyi nəticə bizim dövlətimizin Azərbaycan Respublikası müstəqilliyin nəticəsidir. Müstəqilliyin əldə etdiyi nəticədir ki, xalqımızın, millətimizin məhsulun batmaması, məhsulun satışa buraxılması istər-istəməz bu müstəqilliyin nəticəsidir. Məlim, çox üzr istəyirəm, bax, bir dənə belə sual verəcəm sizə. Belə deyək, bax, siz ailə olaraq hal-hazırda, bax, bu Abad konteynerində
hansı meyvelerden mürəbbə hazırlayırsınız və xəçəm hazırlayırsınız? Abadçı olaraq bizim deməli ailəmiz deməli həm də ki sertifikat da əldə eləmişik, nümunələrini göndərmişik. Əvvəlcə birinci gül mürəbbəsi, qızıl gül mürəbbəsi, sonra səqoz mürəbbəsi, sonra şaftalı mürəbbəsi və böyürtkən mürəbbəsi. Yəni müsahidə 4 məhsulumuz var. İndi 5-ci məhsul sözsüz xurmadan olasıdır. İndi bunu da hələ xurma yetişməyibdir. Amma indi bu dəqiqə hal-hazırda biz böyürtkən, armud, şaftalı, bax bu sahədə diqqətimizi artırır. İndi birazdan da gül mürəbbəsi olasıdır, faiz güllərinin açılması. Bu sahədə diqqət yetirəsik. Hal-hazırda bu dediyim məhsullar bizim konteynerdə də var, ambarımızda da var, saxlayırıq və lazım gəldikcə konservləşdirib deməli məhsulumuzu təhvil veririk. Əla. Mən sizin həyətə baxıram, elə hal-hazırda elə bəlkə gələndə də bu armud ağacının altında nəsə baxırdınız, nəsə eləyirdiniz. Bu armud ağaclarını siz özünüz əkmisiniz, yoxsa sizə dədədən, babadan qalmadı? Yox, biraz yaşlıları dədədən, babadan qalmadı, amma əksəriyyətini deyəndə Allah şükür özümüz əkmişik və özümüz də qulluq eləyirik. Da həyətimizdə armud ağacı da var, zoğal da var, sonra xurma da var, karalyok da var. İndi böyürtkən və s. olan biraz şaftalı da o sahədən zəifdir, ərik bunu bazardan alırıq. Lakin bu dediklərimizin deməli ki, armuddur, sonra xurmadır, bunlar bizim həyətimizdə var. İndi salsayıq ki, bu sahədə, yəni hansı sahədə mürəbbə pişiririk, o sahənin qoz da var, əlbəttə qoz da var, biraz genişləndirəsik, bu sahəyə diqqəti artırasıq. İndi tək özümüzdən yox, qonşularımızın. Yəni ki, çalışasıyıq, kəndimizdə məhsul batmasın. Əla, bax, elə əsas sualım ona gəlib çıxacaq idi ki, birdən sizdə həyətdə olmasa, bunu bütün abadçılara sual verirəm və qoy bunu dəyərli tamaşaçılarımız da bilsin ki, əgər ailənin özünün meyvə ehtiyatı bitərsə, qonşudan və qonum qonşudan həmin meyvələri alırlar, belə deyək də, yəni bazar qiymətinə alıb, belə gözlərinin qabağında gətirib, burada yenidən istehsala başlayırlar. Bu isə o deməkdir ki, kəndlinin artıq o meyvəsini, merinin meyvəsini satma haqqını düşünmür. Artıq onun satma yeri var. Sözsüz bax, bu özümüzdə olan meyvələri deməli istehsal elətdikdən sonra qonşular əlbəttə ki, qonşularımızın meyvəsini batmağa qoymarıq. Və hətta bəzən də hələ qonşu kənddən də müraciət edənlər var. İndi istehsalımızı gücləndirsək, Allah qoysa, həm kəndimizin qonşularımızın məhsulu batmayasıdır, həm də qonşun həddən lazım olan meyvələri əldə etməyə çalışasıyıq. Asaqqa, bax, bir sual verdim sizə ki, bu ağaçları dediniz ki, yarısı dədədən, babadan qalmadı, yarısı da özüm əkib bezərmişəm. Bu ağaçların içində ən çətin əkib bezərilən, ən çox diqqət, qayğı tələb eləyən ağac hansı ağaçdır, hansı meyvənin ağacıdır, hansı meyvə ağacıdır? Sözsüz ağaçların hamısı qulluq tələb eləyir. İndi bir qədər, məsələn, şaftalı kimisi, şaftalı da ərikdir, bir qədər tez deməli quruyan kimi olur. Qoz indi 6-7 ildən belə məhsul verir. Amma ki, indi hamısı istəməz qulluq tələb edir. Hamısı önə qulluq eləmək lazımdır. Ən çox belə deyək də, kaprizin ağaç hansıdır? Şaftalı da deyəsən elə bunu. Bir qədər tez qurumağa maraq göstərən ərikdir, şaftalıdır. Bəs bu armud ağacınıza? Armud ağacı nisbətən yaxşıdır, o mənada ki, sulasa, qulluq eləsək, armudun dözümü yaxşıdır. Bax, mən gələndə siz, məlum, burada nələrisə baxırdınız, nəyə baxırdınız armudlarda? İndi armudda meyvə yığmışıq, sözsüz. Müəyyən xırdaları var ki, onlar da yetişibdir, indi təkrar yığmağa ehtiyac var. Onlara baxırdınız ki, bunu yığmaq olar, yığmaq olmaz. Sözsüz. Çox gözəl. Bax, bu günləri, sizin, üzr istəyirəm, bir dənə də sual verim. Bu ailə brendinizin adı nədir? Bax, Bağırovlar ailəsi hansı brend, Abad label altında hansı brendi daşırsınız? Belə bir nə var ki, dənə-dənə adımlandı bizim. Yəni ki, pişirilən mürəbbə, indi bizim adət elimizdən, günümüzdən qalan sözdür ki, mürəbbə içində dənə də olmalıdır. Bu mənadan belə ad götürmüşük, dənə-dənə. Belə də çox, danə-danə. Danə-danə, yəni tanə-danə, dənə-dənə. Tövbə almalıdır, belə necə deyək ki? Dənə-dənə olur. Dənə-dənə, dənə-dənə. Deməli, əziz tamaşaçılar, hörmətli istehlakçılar, deməli, bax, Abad label altında dənə-dənə brendi,
adı üzərində olan etiketlərdən yaxınlaşıb Bakıda marketlərdən istəyə bilərsiz mürəbbələr. Bax, Aqsaqqal dedi, deməli bunlarda var şaftalı mürəbbəsi, qozu mürəbbəsi, gül mürəbbəsi, böyürtcən mürəbbəsi, bir də armut mürəbbəsi. 5 dənə mürəbbə, xurma da gələcəkdə olacaq. Yəni, burada, yəni, abad leybulu altında nə axtarırsınız? Dənə-dənə mürəbbələri. Belə, Aqsaqqal, gedək deyirəm, bəlkə konteynerin içində də baxaq, görək, o mürəbbə hansı, buyurun, hansı mürəbbəni pişirirsiniz? Böyürtcən mürəbbəsi, Allah. Gedək o böyürtcən mürəbbəsini, elə həm dadına baxaq, həm də necə hazırlanır ona baxaq. Gördüyünüz kimi yenə adət ənənəmizə sadiq qalaraq, baxılları geyinib, keçirik hara, konteynerin içinə. Bu günləri, bax, Abad leybulu altında dənə-dənə brendini çəkəcəyik. Gəl, çünki sən də içəri, sərin olsa həmişə sərin olur. Gəl. Artıq konteynerin içərisindəyəm. Bağırovlar ailəsi burada iş başındadırlar. İndi yaxınlaşıb bir-bir onlarla tanış olacaq. Yenə bizim gözəl insan, mənim dəyərli həmkarım, yəni hər dəfə verilişlərdə gördüyünüz insan Süleyman müəllim, Süleyman zəhmət olmasa gəl bura qardaş. Bax, hara gedirik, Süleyman oradadır. Nətərsən, gözəl insan. Şükürdür, çox sağ olun. Bir həftədən çoxdur görüşmürük, amma yenə gəldik, görüşdük. Süleyman yenə öz iş başındadır. Süleyman, nə deyə bilərsən, bu Bağırovlar ailəsi hazırdırlarmı istehsalata? Bəli, istehsalata hazırdırlar. Bugün burada böyürtcən mürəbbəsi pişəsidir. İstehsal prosesində özünüz tanış olasınız, qaydalarına da özünüz baxarsınız, necə rəyət edirlər. Ona baxacaq, bir şey də deyim, bax, biz hər dəfə çəkəndə görürük. İndi ola bilər ki, bir 3-4 abadçı eyni mürəbbəni bişirə bilər. Bunların hamısı öz reseptləri ilə bişirir də, düzdürmü? Bəli, əlbəttə ki, hər ailənin özünə məxsus reseptorası, qatqılar, yəni təbii qatqılardan söhbət gedir. Yəni, hansısa bir təbii ədviyyatlarla mürəbbələrə xüsusi bir gözəllik, dad ətri verirlər. Deməli, bax, dəyərli izləyicilər, hər bir brendin özünün öz dadı var. Məsələ, belə deyək də, indi bugünə qədər çəkdiyimiz bir neçə ailələri görmüşsünüz. Məsəl üçün, bugünləri dənə-dənə brendinin pişirdiyi şəftəli mürəbbəsi, digər brendlərin pişirdiyi şəftəli mürəbbəsindən fərqlidir. Dadında, tamında, ola bilər içərisində isə əlavə ədviyyat ola bilərlər, iyində belə, ətrində belə fərq ola bilər. Bu günləri Bağırovlar ailəsi böyürtcən mürəbbəsi pişirir, düzdürmü? Onlar da biz bunlarla yaxından tanış olaq. Buyurun, buyurun. Ümumiyyətlə, bir də Bağırovlar ailəsi bu texnikanı nə cür öyrənib? Bu avadanlıqlardan istifadə qaydasını bilirlərmi? İş əsnasında onları da təcrübədən keçirərik. Həm də bir imtihan olaraq onlardan bunu imtihan kimi qəbul edərik. Oldu. Belə isə biz yaxınlaşaq. Mən eşitdiyimə görə Solmaz xanım da, bibimizin adı Solmaz xanımdır. Solmaz xanım hal-hazırda iş başındadır. İndi bilməm, yanında iki xanım var, yəqin ki, ya qohumlardır, ya qızlardır, ya qonşulardır. İndi tanış olacaq. Xanım arxada qayıtdı ki, qızlarındır. Solmaz xanım, bir dəqiqə sizi oradan işdən ayıraq. Qoy qızlarınız sizin işinizi görsünlər. Zəhmət olmasa gəlin bura. Gəlin mənə. Qoy qalsın əlcə əlinizdə. Gəlin, üzü gəlin bura. Bax, durun burada. Durun burada. Bibi, necəsiz? Yaxşıyam, sağ olun. Hoş gəlibsiniz. Sağ ol, bibi. Görürəm, böyürtcən mürəbbəsi pişirirsiniz. Bunu, bax, ümumiyyətlə bu mürəbbə bişirmə adət ənənəsinə neçə ildir riayət edirsiniz? Bax, neçə ildir mürəbbə pişirirsiniz? 35 il olar. 30-35 il bir igidin ömrüdür. Siz təsəvvür edin ki, Solmaz bibimiz 30-35 ildir mürəbbə pişirir. Və hər il bişirir sizə bu 30-35 ildir. Hər il pişirir. Hər il? Hə. Əvvəl ev şəraitində, indi artıq belə deyək də, daha müasir avadanlıqlarla. Bu asandır, yoxsa ev şəraiti? Bu. Nəyə asandı bunun? O bişirən aparata görə asandı. Yəni, o biz qazın qırağında dururduq, tiyanda pişirirdik. Amma indi aparatda pişirdik. Yəni, get-gedə abad görün bizim Solmaz bibimizin işini nə qədər asanlaşdırıb. Deməli, ailə biznesdə asan dəstək, elə hər tərəfli asan dəstəkdir. Bax, görürsünüz, vaxt vardı bəlkə də ocağın qırağında, odun... Sonra qazda, indi aparatda. Bir dənə də sual verəcəm. Bu aparat su ilə bişirir.
burada bişen mürəbbəylə, ocaqda bişen mürəbbənin dadında fərq var? Yox, bir elə fərq yoxdur. Həqiqə mən keçir, birinci dəfə bişirəm dedim, yəqin rəngində zatda fərq olacaq, amma olmadı. Olmadı? Yox. Yaxşı çıxdı. Bax, bu böyükcan mürəbbəsindən başqa hansı mürəbbələri bişirirsən? Şaftalı, armud, gilanar, gilas, qoz mürəbbəsi. Qoz mürəbbəsini pişirmək, bu mürəbbələrin içində ən əziyyət tələb eləyən? Əziyyəti qoz mürəbbəsi. Onun nəyə çətin? Bax, o çətinliyi haqqında bir iki kəlmə deyin. Çünki bir başa mələ gəlmir də. Proseslər vardır. Soyulur, suya qoyulur. O qozlar hamısı bir-bir soyulur. Bir-bir soyuruq, sonra deşirik, onu kərəncə qoyuruq, neçə dəfə o yuyulur, hər gün suyu dəyişdirilir. Neçə gün dəyişdirilir ki, onsuz? Heç onsuz bir həftə. Sonradan bir qaynadıb atırıq, bir də qaynadıb atırsa, sonra pesox töküb qaynadıb bir də. Şəkər tozu əlavə eləyib, sonra qaynadıb? Eləyib, qaynadırıq, atırıq. Şəkər tozunu atırsınız, qaynanan şəkər tozunu tulluyursunuz bayraq. Təhmürük də, azıca tökür ki, acılığını götürsün. Sonra atırıq, ondan sonra axırda bişiririk. Bax, bu solmaz bibimizin öz reseptidir. Ola bilsin, digər brend başqa cür. Yəni, bax, dənə-dənə, üzərində dənə-dənə brendi yazılan, abad level altında dənə-dənə brendi olan mürəbbələri sırf solmaz bir bişirir və 35 il təcrübəsi var. Yəni, az bir məsələ deyil. Bibi, bu günləri böyürkən mürəbbəsi görən bişirirsiniz. Böyürkən mürəbbəsini, bax, haradan almışsınız? Özünüz mü yığmışsınız, həyətdən mi yığmışsınız, nətər tapmışsınız? Yığmırıq. Bunu xüsus adamlar var, tapışırıq, onlar yığıb gətirir, alırıq pulla. Sonra bişiririk. Bu necə? Çətin deyil ki, bu böyürkən mürəbbəsi? Rahatdır. Bunun proseduru hansı qaydalardan keçir? Nə cür bişirirsiniz? Bax, elə bir ki, aldılar, yığdılar, gətirdilər. Təmizləyirik, təmiz yuyuruq, sonra indi bişiririk, bu rahatdır. Bir dəqiqə, yəni o böyürkən bir-bir seçirsiniz, yoxsa? Bir seçirik, hə, budur. İndi yığmağına biz tapışanda təmiz yığılır. Sonra onu suyun altında, aş üzərində, orada təmiz, suyun içində yuyulur bir-bir. Tökür içində yuyuruq, sonra qabı ilə tökürük pişməyə. Səni işindən eləməyək, hələ ki onun yuyulma prosesini davam elətdirin, o müddətə də o xanımlarla da danışaq. Salam əleyküm, xanım necəsiz? Siz, necəsiz? Yaxşıyam. Adınız nədir? Aysel. Aysel, çətin deyir ki, solmaz bir sənə nədir? Nənəm. Bax, nəyə gəlmirsən, kömək eləyir. Hə. Nətərdir, çətin deyir ki? Biraz çətindir. Öyrənə bilirsən əsas olun. Hə. Öyrənə bilirəm. Sən özün bir ildən, iki ildən sonra rahatlıqla bu böyürkən mürəbbəsini pişirə bilərsən, yoxsa elə bu ildə pişirə bilərsən? Bu ildə pişirə də bilərəm. Görsən, Aysel əməlli başda öyrənib. Gəl, indi xanımdan soruşaq. Xanım, siz zəhmət olmasa gəlin. Gəlin bura. Necəsiz? Yox, belə durun ki, qoy tamaşaçılar sizi görsün də. Üzü bu tərəfə durun. Xanım əlini yuyur. Bax, görürsünüz, burada tam ki, yeni qaydalara riayət olunur. Baş bağlı, əllərdə rezin, əlcək, önlük. Və tam, belə deyək də, gigiyenik qaydalara riayət olunur. Özünüzü təqdim edin. Günel. Günel xanım, siz solmaz bir günün nəyisiniz? Qızıyam. Qızısınız. Sizə öyrədir? Ondan öyrənmişəm. Bacarsan? Bəli, özüm bacarıram. İndi sən birdən ola bilər solmaz bir işi olsa, harasa çıxıb getsə, o mürəbbəni pişirə bilərsən? Bəli, pişirərəm. Bəs qoz mürəbbəsi, bəs olmaz bir ki, qoz mürəbbəsi bir az çətindir, o necə? Qoz mürəbbəsi sözü çətindir, onu da bacararam yəqin ki. Bacararam yəqin ki, yəni bacarırsınız da yəqin. Bacararam, pişirmişəm. Əsas odur ki, ən çətin sınaqdan Günər xanım keçib. Günər xanım, narahat eləməyim sizi, bibi tək qaldı orada. O boyda morğu bir-bir təmizləmək, mən böyürkənı bir-bir təmizləmək, inan ki, yatsam yuxuma keçirmədim. Çünki gəl zəhmət olmasa bura. Baxın, bunlar təmizlənmişlərdir. Hə, bu təmin, hələ bu... Seçmişəm, amma yulasıdır, yuyulmuyubdur. Elə belə seçmişəm biz onu. Bunlar deməli hələ seçilib, amma yuyulmuyub. Oradakılar yuyulur. Yaxşı, onda belə eləyək, sizin işinizdən, belə deyək də, ayırmayaq. Siz yuyun, görək, sonra növbəti... Buradan sonra hara gedəcəyik, bibi? İndi bundan sonra... Gəlin bura, gəlin bura, yox, bax, tamaşaçılar bir sizi görmür. Buradan sonra hara gedəcəyik? Bundan sonra yulan məhsulu tökürük bu aparata. Şəkirik kilosunu əvvəlcə bilirik, pesox da, onu da tökürük, sonra aparatı salırıq işə. Bəs o nə qədər vaxtda bişir? Baxır da, özümüz içində baxıram. Təqribən, bax, minimum nə qədər vaxtda bişər? Moruq tez bişir.
yarım sadəcədə pişir. Bu günləri biz kefdəyik. Deməli, biz hansı abadçının həyətinə gedirik? Mürəbbə var ki, 3 saat oturub gözləyirik ki, o pişsin, biz onun dadına baxalım. Mürəbbə var 2 saat, mürəbbə var. İndi bugün bizim bəxt... Şaftalı gec pişir, amma moruq tez olur. Onda bu günləri bizimki gətirib də, onu da belə deyək. Bibi, o yarım saatı mən elə rahat gözləyəcəm ki, gözləyirəm, onda mən də, mən sizə düzdür, kömək eləməyi bacarmayacam. Siz gəlin bu nəvə ilə qızın köməyində olun, onlar da tez bazar onu yutsunlar, pişirin onu, biz də baxaq. Hal-hazırda, bibi, indi hansı proses oldu? İndi pişirmə. Hələ ki, şirəyə versin deyə meyvəni töküb, sizdən pesox qoymuş, tömüşür. Şəkər tozunu tökürsünüz? O şirəsini buraxsın, şirə versin. Yəni, artıq, belə deyək də, maksimum bir saatdan sonra mürəbbə hazırdır. Yox, şirə verməyə biraz gözləyəcəyik. Nə qədər gözləyəcəyik? Heç olmazsa ən az 2 saat. 2 saat buradan, elə bildim, yarım saatlıq işdir. Bəs ümumi pişmə prosesi nə qədər olacaq? O, 3 saada. Eybiyo, mən 3 saada gözləyərəm. Bunun ağzını bağlayırıq. Onlar da mən bağlayayım. Artıq o qədər işləmişəm ki, burada. Süleyman mənə də öyrədi bu prosesləri. Sağ olsun, Süleyman. Həftədə bir dəfə görüşürük. Artıq mənə, belə deyək də, bu qida məhsulla bağlı, mürəbbə ilə bağlı nə var? Bütün suallarımı müraciət edirəm, öyrədirəm. Amma, yəni, buradan deyirəm ki, birdən bizdə evdə elə bilərlər ki, mən mürəbbə pişirə bilərəm. Yox, o mənlik deyil. Mən ancaq dadına baxa bilirəm. Bağladıq ağzını və 3 saat ömürdən gedən o həsrət görüşür vaxtı. Görək, nə olur? Artıq o səbirsizliklə gözlədiyimiz 3 saat tamam oldu. Bayaqları o qazana tökdüyümüz böyürtkanlar artıq hazır vəziyyətdə abad leybulu altında dənə-dənə brendi formasında satışa tam hazırdır. Belə deyək, artıq bunun dadına da baxa bilərik, degustasiya eləyə bilərik və bunu eləyəcəyik də. Özə bilirsiniz də bunu təraqlı formada. Çingiz orada mənə görə nələr eləyir, belə-belə eləyir. Bax, bu böyürtkən mürəbbəsi, buradan bir dənə böyürtkən. Bax, bu dənə-dənə brendindən bir böyürtkən mürəbbəsi götürəcəm. Bir şaftalı mürəbbəsi götürəcəm. Bunlar hamısı təzə bişirilənlərdirlər. Hələ heç görürsünüz, təhlükəsizlik bandı vurulmayıb və mən də istəmirəm təhlükəsizlik bandını vursunlar, çünki bir də ona görə mənə görə əziyyət çəkməsinlər. Mən bunu yiyim, sonra o birisinin üstünə təhlükəsizlik bandı vurarlar. Bir dənə də götürürəm armud mürəbbəsi. 3 dənə mürəbbə ilə gedirik çay içməyə. Bax, bir daha qeyd edirəm, əziz xanımlar, abad sizləri də düşünüb və bunu mən neçə dəfələrlə demişəm, deyirəm və deyəcəm də. Artıq, bax, abadın leybulu altında olan hər hansı bir brendin mürəbbəsini alanda mürəbbə qabına ehtiyac qalmır. Çünki bunun çəkisi 330 qram. Hə, gəlin bunun ünvanı da oxuyaq. Bax, yazılıb. İstehsalçı Bağırovlar Ailə Təsərrüfatı, Balakən rayon, Qazma kəndi, Azərbaycanın tərkibində armud, şəkər, limon turşusu, su və salam. Bundan artıq heç bir şey yoxdur. Və bunu, hörmətli xanımlarımız, alırsınız evdə, süfrənizə qoyursunuz, mürəbbə qabına ehtiyac yoxdur. Yəni, bir də mürəbbəni bunu yiyəndən sonra mürəbbə qabını yumaq var, əziyyət məsələlər çoxdur da. Bu elə bütün işlərimizi asanlaşdırır. Qoyursunuz süfrəyə, yedikdən sonra ağzını bağlayırsınız uşaqlarında, əli çatmır buna və ikinci bir tərəfdən də yediniz, qutardınız, bunu da atırsınız zibil vedrəsinə, qutarır, gedir. Bu qədər çox danışdım, görəm Çingizlə artıq orada mənə deyir ki, çoxdur, gedək yeməyə. Getdik Çingiz. Artıq o 3 saat bitdi. Görürsünüz ki, bax, 3 saat bundan əvvəl, bax, bunlar orada qabda yuyulurdu, təmizlənirdi. İndi artıq hazır formada satışa hazırdır. Biz də o satışa gedəcək. Mürəbbədən götürmüşük, bunun dadına baxacaq. Bunun adı nədir? Abad leybulu altında dənə-dənə brendi. Bunu yaxınlaşırsınız,
istənilən, bilmem Bakıda hansı marketlerde var, hansı marketlerde yoxdur. Ama çalışın, her defa markete gedəndə soruşasınız ki, Abad'ın istehsal elədiyi, Abad'ın adı, label'ı olan mürəbbələr var mı? Oradan seçirsiniz dənə-dənəni, dadına baxırsınız. Ha, onu da qeyd edeyim ki, fərq eləmir, dənə-dənənin istehsal elədiyi, bu nə mürəbbəsidir? Bu armud mürəbbəsidir, hə, armud olsun. Eğer armud mürəbbəsi dənə-dənənin istehsal elədiyi armud mürəbbəsi ilə digər brendin istehsal elədiyi armud mürəbbəsinin dadında, tamında fərqi var. Və keyfiyyətində de, yox, keyfiyyəti, standart keyfiyyətləri var, bu Abad'ın standartlarına uyğun edirlər. Sadəcə dadında, tamında və ətrində bir bağlıca fərqləri var. Belə, indi isə, Mədət dayı, biz başlayaq bu mürəbbələrin dadına baxaq da olar. Ləfəl olar, çox gözəl olar. Necə beynimi tutur, mikrofon yadımdan çıxıb. Bak, iyindən bilirəm, bu şəftəli mürəbbəsidir. Bunu bilirəm ki, bu nədir? Bu da ki, armuddur. Bunların ətrindən bilmək olur. Yəni, ətir o qədər təbiidir. Bir dadına da baxım. Sonra yavaş-yavaş sağollaşaq. Ondan sonra öz işimizlə məşğul olaq. Çünki bizdə gözləyənlər var. Mən çox mürəbbə yemişəm. Bu mürəbbədə nə görürəm? Təsəll edin ki, dad superdir. Yəni, dadı dinləndirmək olmadı. Mən nəcə deyim isə ki, dadı əladır. Gedib alıb baxın dadına. Abad label altında dənə-dənə mürəbbəsini alın, dadına baxın. Və bərkdir. Yəni, armud mürəbbəsi mən yemişəm əzni formada. Bu, bərk formadadır. Elə bir ki, armudun özünü hiss edirsən. Elə bir ki, onu o, nətər ağaçdan dərib yemirsən. O fason bir şeydir, amma mürəbbə formasında. Dənə-dənə. Adı kimi dənə-dənədir. Operator görür, nə gözəldir, dənə-dənə. İndi keçirik. O böyürtkən mürəbbəsinə, hansı ki, bu 3 saat bundan qabaq çiğ vəziyyətdə idi. Aha, baxın, deməli, bax, bu ailənin reseptinə görə şəftəli mürəbbəsi biz birində də yemişdik, uzun-uzun doğranmışdı. Amma bunda xırda-xırda doğranıb. Dadında da rahat luxum yemisiniz. Bu fason elə bir ki, mürəbbə yiyirsən. Baxın, mən bunu o tərəfə nə deyim? Əla, Aqsaqqal, sizə də təşəkkürümüzü bildiririk. Şirin olsun. Siz də onsuz da bal kimidir o. Həmişə təmdə olasınız. Xoş gəlmişsiniz deyirəm bir daha. Həmişə gözəl süfrələrdə, bizim gözəl süfrələrimizdə, bizim xalqımızın, millətimizin stolunda belə gözəl mürəbbələrdən, xüsusən adınla məşhur olduğu kimi, dediyiniz kimi, dənə-dənə belə mürəbbələrimizin stolumuzu bəzəsin, süfrəmizi bəzəsin və çayımıza gözəllik versin. Sağ ol. Bax, deməli bu dənə-dənə brendini Bağırovlar ailəsi. Bağırovlar ailəsi istehsal eləyir. O Bağırovlar ailəsinin də aqsaqqalı Bağırov Mədət müəllimdir. Hər bir işin əvvəli və sonu olduğu kimi bizim verilişimizin də əvvəli və sonu var. Necə ki, əvvəlində salamlaşdıq, artıq sağollaşma vaxtıdır. Çünki bizdən sonra digər verilişlər var. Sağollaşırıq ki, gələn verilişlərimizin birində yenidən sizinlə salamlaşaq. Sağ olun, özünüzdən müğayət olun, ağzınız şirin olsun.